Bugün Vətən müharibəsi şəhidləri Hüseyn Quliyev və İbrahim Lələyevin doğum günüdür. Biri Beyləqan, digəri isə Masallı rayonundandır. Vətən uğrunda canlarından keçən şəhidlərimizin qarşısında baş əyirik. Şəhid Hüseyn Quliyev 1991-ci ilin bugünündə Beyləqan rayonu Örənqala qəsəbəsində müəllim ailəsində anadan olub. Hərbi xidmətini başa vurduqdan sonra Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmətə başlayıb. Vətən müharibəsində ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak edən Maximus müharibənin 11-ci günündə Cəbrayıl istiqamətində şəhidlik zirvəsinə ucalıb. Hüseyn Quliyev düşmən tərəfindən beynəlxalq konvensiyalarla qadağan edilmiş silahdan istifadə edilərək şəhadətə çatdırılıb. Raket atmışlar, kasetli raket. Gəlib partlamışdı, bir neçə yoldaşlarından bərabər, bu da şəhid olmuşdu. Çatdırmışlar, diagnostika mərkəzindən xəstəxanaya, bu da artıq gecəymiş. Çoxlu qan itirmişdi onu. 2020-ci il oktyabrın 9-una qədər Hüseyni bizim adımızla tanıyırdılar. Deyirdilər kimdir Hüseyin, deyirdilər Aydın müəllimin, Tərəni müəllimin oğlu. Amma indi bizləri Hüseyinin adı ilə tanıyırlar. Deyirlər ki, Quliyev şəhid Hüseyinin atası anası. Hüseyin çox yaşamadı, cəmi 29 il yaşadı. Amma elə yaşadı ki, bu ömrü mənalı yaşadı. Şəhidimiz 2015-ci ildə ailə qurmuşdu. İndi onun vətənə əmanət əkizləri yadigar qalıb. Yoldaşım əvvəla çox gözəl insan idi. İnsan kimi mehriban idi, bütün hamilə yaxşı yola gedirdi, deyib gülən idi, gəzməyi xoşlayırdı, könül almağı xoşlayırdı, övrətləri ilə vaxt keçirməyi xoşlayırdı, ürəkli idi, qorxmaz idi. Cismani yanımda olmasa da ruhən yanımdadır. Bugün 30 yaşı tamam olan şəhidimiz ölümündən sonra Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, vətən uğrunda və igidliyə görə medalları ilə təltif edilib. Avqustun 25-də doğum günü qeyd edilən şəhidlərimizdən biri də İbrahim Lələyevdir. O, 1996-cı ildə Masallının Hişqədərə kəndində anadan olub. 2015-2017-ci illərdə Qazax rayonunun Kəmərli kəndində yerləşən ən sayılı hərbi hissədə həqiqi hərbi xidmət keçib. Aprel döyüşlərinin də iştirakçısı olmuş İbrahim, 2020-ci il sentyabrın 29-unda könüllü olaraq vətən müharibəsində iştirak etmək üçün cəbhəyə yollanıb. O da Füzuli və Cəbrayılın azad olunması uğrunda gedən döyüşlərdə rəşadətlə vuruşub. Hər gün zəng edirdi. Elə deyirdi, Hacabadiyyən, daha döyüş yerini deməzdi. Oktyabrın deməli 9-10 zəng gəlmədi. Necə bu Füzulidə döyüşü, Füzulidə keçirdə cəbhəylə. Cəbhəylə mərmi düşüb. Yanına mərmi ilə başım bu travmadır. Valideynə qarşı çox yaxşı evlad idi. Döyüşə getdi, öz arzusu idi, deyirdi, mən gedərəm. Elə bilginən ki, vətənpərvər idi, çox qeyrətli oğul idi. Öz arzusu idi, getdi, öz arzusuna çatdı. Vətənimizin ərazi bütövlüyü uğrunda canından keçən İbrahim Lələyev ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Hər il doğum gününü dostlarının, qohum əqrabalarının əhatəsində qeyd etmiş İbrahim bugün artıq şəhidlik zirvəsinə ucalanların əhatəsindədir. Aslan Məmmədli, Zaur İsmayılov, Mahmud Rövşənoğlu, ATV Xəbər, Beyləqan, Masallı.